28. Bu tipli bərabərsizdə 2 qatda bərabərsizdə hər tərəfdən 4 çıxaq. 28'dan 4 çıxanda 24 kiçikdir 5-i qız. Kiçik bərabərdir 40'dan. Hər tərəfi 5'ə bölsəm 24'ü 5'ə böləndə 4 tam onda 8. Kiçikdir. İ kız kiçikdir bərabər 8. 4 tam onda 8'dən böyük olmalıdır. Natural həllin, ən kiçik natural həllinin hasilini tapın. Ən böyük natural həlli 8'in özüdür. Ən kiçik isə 5'dir. Bunların hasilini istəyirsə 40 olacaq. Ən böyük natural həlli ilə ən kiçik natural həllinin hasilini tapın. Aha.